Wiggle wiggle. Like. Özünüzü model kimi hiss edin. Bunu hər bir xanım özü də yığa bilər ev şəraitində. Dırnaq qaynağı və təhlükə. Çürümə gedir dırnaqların üstündə, göy ərimələr olur, sarı ləkələr əmələ gəlir. Facelifting nədir? İdeal formaya bizimlə sahib olun. Bu gün xanımlarımız üçün əsasən sağır əzəllər, yəni yan əzəllər haqqında danışmaq istəyirik. Bütün bunlar fitdə.